Karantin dövründə ətraf mühitə antropogen təsirlər əhəmiyyəti dərəcədə azalmışdır. Xüsusilə havanın çirklənmə səviyyəsi xeyli aşağı düşübdür. Diaqramlardan daha göründüyü kimi 2020-ci ilin mart, aprel, may aylarında müxtəlif çirkləndiricilərin konsentrasiyası 2019-cu ilin analoji dövrə ilə müqayisədə nəzərə çarpacaq dərəcədə azdır. Bunun səbəbi karantin dövründə sanayi və ictimai yaşayış obyektlərinin fəaliyyətinin məhdudlaşdırılması və avtomobillərdən istifadənin kəskin azalması olubdur. Karantin dövründə tətbiq olunan məhdudlaşmalar Xəzər dənizinin sahil sularının keyfiyyətinə də müsbət təsir göstəribdir. Məsələn, Nardaran, Pirşağı, Bilgəh ərazilərində dənizdə aparılan son monitorinqlər onu deməyə əsas verir ki, sahil boyu ictimai yaşayış obyektləri fəaliyyət göstərmədiyindən dəniz suyunun çirklənmə səviyyəsində azalmalar müşahidə olunmuşdur.